Herkese salamlar. Bugün sizlərlə biz satış üzrə qaymə kəsməyi öyrənəcəyik. Yəni qaymə necə yaradılır, elektron faktura. Ondan sonra satış edəcəyik. Çünki istəyirəm ki, satış etmədən öncə elektron fakturanı yaradaq ki, satış zamanı onları sənəd olaraq əlavə etməyi də öyrənək. İlk öncə nə edirik? Biz bildiyimiz kimi alış üzrə etmişdik. İlk öncə onu bilmək lazımdır ki, bizim nə qədər alışımız olub, nə qədər miqdarı olub və və kimdən almışıq. Bunun üçün ilk öncə gəlin əvvəlcə alış üzrə məlumatlarımıza baxaq. Yəni qayməmizə ilk öncə baxaq. Burada tədarükçü jurnalından da baxa bilərik. Və yaxud da ki, burada alış kitabların tərtib edilməsində alış hesab fakturası üzərində baxa bilərik. Gəlin elə tədarükçü ilə seçək. Orada indi görək ki, məsəl üçün nə qədər almışıq, nə vaxt almışıq. Bu məlumat qalsın bizdə hesablaşmada. Burada artıq hesablaşmışıq da. Biz indi bunu bağlayaq. Bizə əsas lazım olan bu qayməmizdir. Qayməmizi aktivləşdirdik. Bu indi qalsın bu hissədə və keçirik digər hissəyə. Bunu balacalaşdıraq, keçək satışa. Satışda nə edirik? Yaxşı, bəs satışın biz qayməsini necə kəsəcəyik? Gəlirik satış olan hissəyə. Burada hesab var. Hesabı üzərində klikləməklə avtomatik olaraq qaymə faktura çıxır. Və onu üstünə əlavə etməklə artıq biz satış üzərində qaymə edirik. Biz bildiyimiz kimi burada tarixdə alış üzərində qaymə yaradarkən biz satandan asılı idi. Yəni o bizə nə vaxt verəcəkdisə, onun qayməsi, fakturası nə vaxt qeyd edibsə tarixi, biz də o həmin tarixdə yazmalıydıq. Amma indi biz satış üzərində elə bir biz edirik deyə, ona görə də tarix olaraq bizdən asılıdır. Biz özümüz nə vaxt satacağıqsa, o üzərində də qaymə edə bilərik. Gəlin, məsəl üçün, əvvəlcə baxaq görək nə vaxt biz qaymə vermişik. Tədarükçü jurnalına baxaq görək. Deməli, bizim qayməmiz olub ayın 10-u, yəni 10-u alış olub. 5000'lik olub, deməli 10 dənə olub. İndi onun biz hesablar üzərində də dəqiq o sayına da baxa bilərik, ambarda da. Bizə onlar lazım deyil, əsas odur tarix lazımdır. İndi isə gəlin başlayaq onu qeyd etməyə. Deməli, ayın 10-unda almışıqsa biz, gəlin təsəvvür edək ki, ayın 15-i satdıq. Yazırıq ki, məsəl üçün, ayın 01, 15, 2025. Yəni, bu vaxtda satacağıq biz. Kim satacaq? Təşkilatçı bizik. Ambar hansı ambardan çıxacaq? Bu mütləq lazımdır. Əlbəttə ki, mal ambarından 3 düyməni sıxırıq və burada açılan pəncərədən öz papkamızı tapırıq və mal satış etdiyimizə görə mal ambarını seçirik və avtomatik olaraq bu qeyd olunur. Çatdırılma ünvanındakı indi satacağımız şəxsin və yaxud da şirkətin ünvanı yazılmalıdır. İndi biz ünvansız işləyirik, amma real iş mühitində biznes adres olur ki, o mütləq olaraq qeyd olunmalıdır. Sonra gəlir Contragin. Biz bildiyimiz kimi Samsungdan aldıq. Seçməyimiz üçün bura klikləyirik. Gəlirik öz papkamıza. Alış üçün Contraginimiz Samsung idi, ondan aldıq. Amma satış üçün kontragenimiz də var idi ki, görək kimdir bu? Smart Office-dir. Smart Office-i seçirik və avtomatik olaraq görürük ki, müqaviləsi də düşdü. Yenə qeyd edim ki, əgər müqavilə səhv olsa, bura boş görünürsə sizdə əgər, bilin ki, onda müqaviləni səhv edibsiniz, yəni növünü düzgün yazmayıbsınız. Onu mütləq şəkildə alış edin. Tədarükçü bəlkə yazıbsınız, bəlkə digəri. Onu düzəldəndən sonra avtomatik olaraq düşməlidir. Birdən ola bilər ki, kontragenimiz bizə desin ki, burada məsəl üçün bu bağladığınız müqavilə artıq müddəti bitib. Mən istəyirəm yenidən müqavilə bağlayım. O zaman nə edirsən? Yeni müqaviləni sıxırıq və burada avtomatik olaraq müqavilə açılır və görürük ki, burada müqavilənin növləri var. Əsas odur. Burada məsəl üçün biz tədarükçü ilə seçə bilmərik. Çünki biz burada artıq mal satırıq. Ona görə mütləq şəkildə alıcı ilə olmalıdır. Və alıcını seçirik, klikləyirik və daha sonra OK sıxırıq. Digər məlumatları doldurduqdan sonra yaddaşa veririk. İndi bizə bu ehtiyac yoxdur. Bir dənə olsa bəsdir. Təsəvvür eləyək ki, elə köhnə müqavilə ilə davam edirik. Və burada da hər hansı dedik, qeyd etdiyimiz kimi ünvan yaza bilərik və gördüyümüz kimi avtomatik olaraq bank hesabı düşdü. Əgər bu bank hesabı deyilsə,
O zamanı biz avtomatik buradan klikləyib əlavə edə bilərik ki, buradan bank hesabı düşsün. Və sonra gəlir bu hissəyə. Bu oldu məlumat hissə, yuxarı hissə. İndi əsas gəlir aşağı hissə. Bu hissədə də gördüyümüz kimi bir neçə pəncərə var. Bu pəncərələrdən birinci mala aiddir, ikincisi xidmətə, üçüncüsü əlavəyə. Biz hələ ki mal alışından məşğuluq. İndi gələcəkdə xidmət alışı edəcəyik. O üzərində də qaymə yazacağıq. İndi bizə lazımdır mal alışı etmək. Ona görə də mal alışı edirik və burada plus işarəsi var. O üstə gəlmə işarəsini klikləyərək avtomatik olaraq görürük ki, nomenklatura hissəsi açıldı. İstəsəniz burada adını yaza bilərsiniz. Məsəl üçün yaza bilərsiniz ki, kompüter. Burada kompüter yazan kimi məsəl üçün orada avtomatik olaraq çıxacaq. Əgər burada kompüter çıxmasa, o zaman 3 düyməni sıxaraq yenidən buradan gəlib hansı papkaya gəlməlisinizsə, o mütləq vacibdir. Məsəl üçün bizim malımız Tavarədə idi. Tavarini seçməliyik. Sonra gəlib cash flow-nu, şirkətimizin adını düzgün seçməliyik. Ondan sonra görürük ki, burada bir dənə cəmsi kompüterimiz var və bu kompüteri də klikləyirik və görürük avtomatik olaraq düşdü. İndi bizdə səfərimizə 10 dənə almışdıq. İndi gəlin təsəvvür eləyək ki, biz bu Smarta 5-ini satırıq. 5 dənə miqdarını satırıq. Qiymətini də gəlin təsəvvür eləyək ki, 500 manata almışdıq. Bir ədədin 800-dən satırıq. Və burada artıq avtomatik olaraq məbləğ qeyd olundu. 4000 qeyd olundu. ƏDV ilə satırıq. Gəlin ƏDV ilə sataq ki, əvəzləşdirilməsində də başa düşək onu. Onu da bir müddətdən sonra edəcəyik. Və avtomatik olaraq ƏDV-si də düşdü. Əgər ƏDV 18% deyilsə, o zaman buradan biz klikləyirik və istənilən ƏDV ya ƏDV-siz, ya 0 ƏDV ilə keçirik. Yəni bunları seçirik. Ya da ki 18 ilə. Bu onlar nədir? Onlar əvvəllər var idi. Yəni ilk ƏDV yaradılan gündə 10% ilə hesablanırdı. Daha sonra faizi artdı, 18% oldu. 0% hər hansı bir ölkə xaricindən gətirilən mallara və yaxud da idxal olunan mallara daxildir. Yəni gömrüklə görülən işlərə. BZNDS isə bu daha çox kənd təsərrüfatına aiddir ki, hər hansı bir yəni elə şirkətlər var ki, onlar ƏDV-sizdir, yəni ƏDV-dən azaddır müəyyən bir müddətə qədər. Bunu seçə bilərik. 20-25-20%-dir ki, onlar bizə aid deyil. Ona görə də 18-i seçirik hələ ki və görürük ki, avtomatik olaraq bizə bir şey hesabladı. 4000 manatdan 610 manatı ƏDV-yə çıxdı və toplamda hesablayıb deyəcək bizə. Və şərh hissəsinə də məsəl üçün bura istəsək biz bu hər hansı bir məlumat yaza bilərik ki, məsəl üçün Smartdan Smart Office-lə kompüter satışı. İstəsə müqavilənin nömrəsini də yaza bilərsiniz. Məsəl üçün müqavilə tutaq ki, nə olsun? 11-20-2025 yazıq. Ayın 11-i olub, müqavilə bağlanıb. Və bu şəkildə də qeydlər apara bilərsiniz. Daha sonra gəlir xidmət hissəsinə. Xidmət hissəsinə ehtiyac yoxdur. Xidmət hissəsi dedik ki, xidmət satmırıq biz. Daha sonra gəlir əlavə. Əlavə də ki, məsuliyyətli şəxsdir. Məsuliyyətli şəxsimizə hələ ki, bizim kadrımız olmadığına görə administrator qalır və əgər varsa sizin şirkətinizdə onu burada əlavə edə bilərsiniz və yaxud da əlavə etməklə yeni şəxsi seçə bilərsiniz. Hələ ki bizdə bu şəxs qalsın. İndi bir şey də sizə məsəl üçün göstərim. Burada bəzi funksiyalar da var. Əgər istəsəz ki, burada məsəl üçün bu məlumatı ümumiyyətlə silmək, onda bu X düyməsinə klikləməklə məlumatınız silindi. Buna heç bir narahat olmaya ehtiyac yoxdur. Məsəl üçün yenidən tutaq ki, əlavə etməklə yenidən bu üsuldan da seçə bilərsiniz. Bu əgər sizə yorucudursa, məsəl üçün bu bir dənə üçün effektlidir. Amma elə ola bilər ki, sizin məhsulunuz çoxdur və sizə deyilir ki, o məhsulu bir əlavə et. Bu əlavə etmək çətin olsa əgər seçməklə burada biz klikləyirik və görürük ki, avtomatik olaraq pəncərənin sağ tərəfində bizə ümumi olaraq hardan nomenklatura seçəcəyimiz haqqında göstərdir. Məsələn, əgər əsas vəsait isə əsas vəsaitdən seçəcəksiniz, hazır məhsuldursa hazır məhsulu seçəcəksən və yaxud da ki, xidmətdirsə usulegini seçməlisən, əgər maldırsa tavar. İndi bizdə tavar idi deyə tavarini seçirik və 2 dəfə klikləyirik. Yenidən bizim faylımız açılır. Burada papkamızı da yenidən klikləyirik və bizim bu məhsulumuzu seçirik.
Və burada belə bir şey çıxdı. Buradan belə seçərkən, burada belə məlumat çıxdı ki, nə qədər alacaqsan. Gördüyünüz kimi qısa məlumatdır bu. Və burada misal üçün, əgər mən tutaq ki, qiymətin 5 yazsam və orada bu qeyd etsəm, görürəm ki, burada avtomatik olaraq əslində qiymət çıxmalı idi. Amma indi qiymət misal üçün çıxması, biz bunu dedik ki, 800 manata qoyuram və OK sıxıram, avtomatik olaraq düşdü. Amma belə bir şey oldu. İndi diqqət etsək, bunu bağlayaq. Diqqət etsək görürük ki, bizim məlumatımız, miqdarımız 5 dənə olsa da, qiymət 944 göründü. Burada məbləğimiz bu formada olundu. Bu nə üçün belə oldu? Çünki bizdə bu ƏDV-də bölündü. Bunun üçün bu hal olmasın deyə mütləq şəkildə qiymətə valyuta hissəsinə daxil olmaq lazımdır və burada məbləğ ƏDV olan hissədəki işarəni götürmək lazımdır ki, biz ora məbləğ əlavə edəndə avtomatik olaraq bu şəkildə bölməsin. Çünki biz istəyirik ki, tam düşsün. Ondan sonra biz qiyməti özümüz düzəldək. Yenə gəlin indi bunu sileyim. İndi sizə bu həmin o fərqi göstərirəm. Qiymətə valyutanı klikləyirəm və buradakı o məbləği götürürəm. ƏDV-yə daxil etmir. Tutaq ki, bir şey alanda onun içində ƏDV olub. Bir də ki, var ki, üstünə ƏDV gəlir. Biz indi aldığımız məhsul, ƏDV bizim məhsulumuz əlavədir. Yəni, üstünə gəlindən əlavədir. Məsələn, 5000-lik mal alırıqsa, onun ƏDV-si də hesablanıb, onun üzərinə gəlib o hesablanmalıdır. Amma biz bunu klikləsək, avtomatik olaraq 5000-in içində hesablayacaq ƏDV-ni. O da bizə sərf eləmir. Ona görə də ki, bu mütləq şəkildə bildirmək lazımdır ki, bizim ƏDV-miz ayrıdır, bizim məbləğimiz ayrıdır. Başqa bir cürdə bu pəncərəni nə üçün istifadə edirik? Bizdə qeyd etdik ki, biz əvvəlcə nomenklatura yaradarkən qiymətlərin tipini verdik, yəni avtomatik qiymətləndirmə verdik. Məsəl üçün, bunu əgər biz klikləsək, biz görürük ki, burada xüsusi olaraq qiymətlər var. Məsəl üçün, alış qiyməti var, satış qiyməti var. Əgər biz burada satış qiymətini klikləsək, avtomatik olaraq bizim məhsulumuz qiyməti düşəcək ora. İndi gəlin baxaq, sınayaq görək necə olacaq. İndi klikləyirəm və bura seçməklə klikləyirəm yenidən. Yenidən tovarini seçirəm və burada öz papkamı tapıram. Yenidən kompüteri seçirəm. Və indi görürük ki, avtomatik olaraq bizim qiymətimiz əlavə olunub. Yəni 800 manat əlavə olunub. İndi sadəcə bizdə qalır bu nə qədər satacağımız. Məsələn, mən 5 dənə satmaq istəyirəm və bir ədədi 800-dürsə, indi onu kompüter bir şey hesablayıb bizə deyəcək. Gəlin baxaq görək necə hesablayacaq. Klikləyirəm, görürüm ki, avtomatik olaraq bir şey bizim əvəzimizə onu hesabladı. Miqdarı 5 dənə, qiyməti, hər birinin qiyməti 800 manatdır. Ümumi 4000 elədi və gördük ki, ƏDV-ni ayrı hesabladı. Yəni 4000-in üstünə 720 gəldi. Ta bu 4000-dən 720-ni çıxıb para vermədi bizə. Ona görə də bu cür qarışıqlıq olmasın deyə, yəni burada aşağıda da baxsaq görürük, cəmimiz bizim 4720 manat oldu. Yəni bu hallara da diqqətli olmaq lazımdır. Onun üçün də mütləq şəkildə bura yuxarıdakı qiymətə, valyutaya daxil olub, oradakı bu boşluq hissəsindəki olan işarəni götürmək lazımdır. Götürməsək, onun içərisində hesablayacaq. Və bu şəkildə artıq bizim heç bir məlumat əlavə etməyimizə ehtiyac yoxdur. Bu sadəcə olaraq qaymə fakturadır. Satışda daha ətraflı izah edəcəm bunları. İndi isə sadəcə olaraq bizə lazımdır ki, OK düyməsini sıxaq. OK düyməsini sıxmaqla biz artıq özümüz üçün elektron qaymə faktura yaratdıq və bu da bizə gələcəkdə satış etməmizə köməklik edəcək. Yəni avtomatik olaraq orada fakturanı əlavə edə biləcəyik.